Salam, hər vaxtınız xeyir olsun. Bugün tövbə haqda danışmaq istəyirəm. Və çıxış kitabında 10-cu fəsildə, deməli, bilirsiniz burada nə baş verir. Musa Allahın adından Firona deyir, İsrail xalqını köləlikdən burax. Firon bundan qəti razı deyil. Və Rəb cəzalar verir Misir torpağına. 16-cı bənddə bu cəzaların birindən sonra Firon tələsi Musanı və Harunu çağırıb onlara dedi, Allahınız Rəbbə və sizə qarşı günah etdim. Xayiş edirəm, təkcə bu dəfə günahımı bağışlayın. Və Allahınız Rəbbə yalvarıram ki, bu ölümcül bəla məni tərk etsin. Mən bu bəndi oxuyanda mən doğrudan təəccüblənmişdim. Çünki bu düzgün sözlərdir. Və hətta əgər axtarsaq bir səhv burada ki, Firon burada belə dedi, biz tapmayacaq, çünki bu düzgün sözlərdir. Və bu çox fağır görsənir. Firon yalvarır, Firon üzr istəyir, Firon etiraf eləyir. Amma bir neçə vaxt sonra biz görürük ki, əslində Firon özündə olan problemi həll eləməyib, daxildə. O, necə o problem var idisə onun ürəyində, o eyni problemlə yaşayırdı. Və düşünürəm ki, biz, o vaxt ki, biz tuturuq özümüzdə hansısa bir problemi, məni ifşa eləyiblər və yaxud mən özüm gördüm, müqəddəs ruh məni ifşa elədi, hansısa günahda, hansısa problemdə ki, bu problem mənə və yaxud başqalarına maneçilik tövrədir, ruhani inkişafa maneçilik tövrədir. Və mən bunu başa düşürəm. Və əslinə qalsa, mən buna baxmaq da istəmirəm. Mən çalışıram sadəcə tez deyim ki, bu səhv idi, mən bundan ötüb keçmək istəyirəm. Mən bunda ilişmək istəmirəm. Amma əgər mən bunu həll eləməsəm, bu yenidən görsənəcək mənim həyatımda. Əgər mən bunu həll eləməsəm, bəlkə 2 il, 3 il, 5 il bəlkə bu görsənmədi mənim həyatımda. Amma bu problem mənim daxilimdədir və o məqam gözləyir, moment gözləyir ki, yenidən görsənsin. Və onda mən özüm də təəccüblənə bilərəm. Və deyə bilərəm, mən elə bilirdim ki, bu artıq keçmişdə qaldı. Amma bu hələ də məndədir. Mən bugün bu haqda danışmaq istəyirəm ki, problem həll olunmalıdır. Firon problemi həll eləməyib. Problem həll olunmalıdır. Mən tövbəyə bu cür inanıram ki, mən baxmalıyam bu problemə. Mən ondan üzbəyüz qalmalıyam. Mən onu görməliyəm, mən onu başa düşməliyəm. Nədir bu? Məsəl üçün, burada 16-cı bənddə mən inanıram ki, Musa hər şey düzgün dedi, düzgün elədi, amma bəlkə mən Firondan soruşardım. Firon, nə günah eləmisən ki Allaha qarşı? Firon, nəyə görə bizdən üzr istəyirsən ki və niyə Allaha birdən yalvarmağa başladın? Nə baş verir deyə bilərsən? Sən dəqiq başa düşdün, yoxsa sən sadəcə ötüb keçdin, çünki olduğun yer, olduğun his sənin xoşuna gəlmir. Amma mən baxmalıyam bu problemə. Mən başa düşməliyəm nədir səhv, nəyə görə bu pisdir. Mən onun üzünə deməliyəm, mən sənə nifrət eləyirəm. Mən sənə nifrət eləyirəm və mən öz həyatımda bunu görmək istəmirəm. Və sonra üzümü çevirməliyəm Rəbbə tərəf və səmimi Rəbbə deməliyəm. Rəbb, mən çönmüşəm oradan və mən nifrət eləyirəm o şeyə. Mən istəmirəm onu öz həyatımda. Mən inanıram ki, tövbə budur. Və inanıram ki, tövbənin fövqəl təbii şəfa verici gücü var. O şəfa verə bilir, o günahı aradan götürə bilir.
və məsələni həll eləmək bu deməkdir. Problemi həll eləmək bu deməkdir. Hə, bəzən mən də oradan sadəcə heç baxmaq da istəmirəm. Gördüm ki, səhvdir, pisdir, tez irgəndim və deyirəm, mən ötüb keçmək istəyirəm sadəcə. Amma əgər mən bunu həll eləməsəm, bu yenidən görsənəcək. Mənə bunu həll eləmək lazımdır. Mən problemin gözünün içinə baxmalıyam. Mən örgənməliyəm ona nifrət eləməyi. Mən örgənməliyəm öz nifrətim haqda Rəbbə danışmağı. Hə, tövbə budur.